Gəncədə xüsusi karantin rejiminin tələblərinin icrasına nəzarət davam etdirilir. Yumşaldılmaya baxmayaraq şəhərdə karantin qaydalarını müxtəlif yollarla pozmağa cəhd edən şəxslərə hələ də rast gəlinir. Ötən gün əməkdaşlarımızın da iştirakı ilə baş tutan yoxlamalar bunu bir daha təsdiqlədi. Hətta rəsmi orqanlar tərəfindən tanınmayan araçdan istifadə edən şəxs aşkarlandı. Aprelin 27-sindən etibarən Nazirlər Kabineti yanında operativ qərargah tərəfindən qəbul edilən xüsusi karantin rejimi tələblərinin bir qədər yumşaldılmasına baxmayaraq Gəncə şəhər baş polis idarəsinin və daxili qoşunların əmək əməkdaşları xidmət vəzifələrini davam etdirir. Şəhər ərazisində həm profilaktika, həm də yoxlama xarakterli tədbirlər həyata keçirilir. Təşkil edilən reydlər zamanı mövcud tələbləri pozan şəxslər aşkarlanaraq barəsində qanuna müvafiq tədbirlər görülür. Yoxlamalar zamanı karantin rejiminin tələblərini pozmağa cəhd edənlər arasında rəsmi orqanlar tərəfindən tanınmayan araçdan istifadə edənlərə də rast gəlinib. Həmin şəxs dərhal polis əməkdaşları tərəfindən saxlanılaraq ərazi üzrə polis orqanlarına təhvil verilib. Bundan başqa şəhərdə əksər vətəndaşların hələ də maska və əlcəkdən istifadə etmədiyi də diqqət çəkir. Xüsusilə də ictimai nəqliyyatdan qoruyucu vasitələrsiz istifadə edənlər çoxluq təşkil edir. Əlcək və maskadan istifadə etməyən vətəndaşlarla profilaktiki söhbət aparan polis əməkdaşları onlara sağlamlıqlarının qorunması üçün vacib olan vasitələrdən istifadə etməyi tövsiyə ediblər. Asayiş keçidçiləri belə şəxslərə əlcək və maska təqdim ediblər. Karantin dövründə ümumilikdə 1015 şəxsin xüsusi rejimin tələblərini pozması aşkarlanıb ki, onlardan 1004-ü inzibati xətalar məcəlləsinin 211-ci maddəsi ilə cərimə ediliblər. 11 şəxs barəsində aidiyyət məhkəmənin qərarı ilə inzibati həbs seçilib. İnzibati tədbir görülən şəxslərdən 22 nəfəri isə yaş obyektlərinin sahibləridir. İnzibati xətalar 211-ci maddəsinə əsasən siz 100 manat cərimə olunacaqsınız. Dəfələrcə yoxlayıblar yolda, bax burada şöbəyə getmişik, orada baxılır, deyiblər buna icazə var, gedə bilərsiniz. Yəni saxlamayıblar. İndi qardaş deyib belədir vəziyyət.